Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Coşkun Rəhimov heç vaxt üzünü göstərmədiyi oğlundan danışıb. Biri az xəbər verir ki, bu şəhərdənin aktyoru Zaurla Günaydın'da övladının universitetdə oxuduğunu deyib kişi o vaxt ata olur ki, onun qızı var. Atana at edən qızdır. Oğlum maliyyədə oxuyur. Bu il bitirməlidir. 6-cı kursdadır, onların şərtləri başqa cürdür. İnşallah uğurlarına imza atar. Biz geri gedirik, onlar da fərqlidir.